Araq mövzunun daha dərindən öyrənilməsini təmin edir. Şagirdin bilikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiklərini yoxlamaq imkanı verir. Böyük mətnin qısa zaman müddətində şagirdlərin mənimsədilməsi haqqında məqsədə uyğun üsuldur. Yaradıcı ideyaları bir araya gətirilməsi və bölüşdürülməsi baxımından faydalıdır. Şagirdlərə problemli situasiyalar verilərək bu vəziyyəni canlandırmaq. Doğrudur müəllimə. Amma müəllimə, gəlin o biri variantlarda oxuyaq, təhlil eləyək. Demək, B-də şagirdlərin bildikləri arasında dərəcədə düzgün əlaqə yaradıb bilib-bilmədiklərini yoxlamaq imkanı verir. Hansı iş üsuludur bu? Bildikləri arasında əlaqə yaratmaq. Assosiasiya hansındır? Assosiasiya yaratmaq. İpucu verim sizə bir dənə. Dairə çəkirik. Kənarlara nümunələri yazırıq. Ortanı tapırıq. Anlayışın çıxarılması. Bəli. Anlayışın çıxarılması. Doğru. S-ni oxuyun. C-də böyük mətnin qısa zamanda müddətində şagirdin mənimsə bu ziqzaq olar məncə. Aha, ziqzaq. D-də yaradıcı ideyanın bir araya gətirilməsi və bölüşdürülməsi baxımından faydalıdır. Bu hansıdır? Yaradıcı deyilsə burada... Aha. Yaradıcı ideyaların bir araya gətirilməsi, bölüşdürülməsi. Sonra şəxsi ifadə tərzi var. Neydi o? Heç kim heç kimin fikrini tənqid etmir. Heç kim heç kimə sən səhvsən, sən düzsən demir. Heç kim heç kimin fikrinə müdaxilə etmir. Aferin. Beynəmləsi. Bəli, müəllimə. Sonra şagirdlərə problemli situasiyalar verilərək bu vəziyyətdən çıxması üçün düşünmələri tələb olunur. Bu da problemin beyin həmləsi ola bilər mi? Bu da beyin həmləsi ola bilər. Bəli. Məsələn, orada belə bir də ola bilər də. Məsələn, problem həll etmə var da. Orada məsələn, deyə bilərik ki, qərarlar ağacında da ola bilər bu. Məsələn, problemi situasiya verilir. Orada onun qərarlar ağacında müsbət və mənfi tərəflər təhlil olunur. Sadəcə problemi həll etmələri üçün düşünürlər. Yollar axtarırlar. Və müsbəti çox, mənfisi az olan tərəfləri seçirlər. Bu beynəm, qərarlar ağacıdır. Doğrudur. Təşəkkürlər Sevinç müəllimə, qəşəng. Sonra Fidan müəllimə, buyurun. Aha, bu dəqiqə müəllimə, biraz bölüdüm. Deməli, bilik iş üsuluna aiddir. Mövcud biliklərlə yeni biliklər arasında əlaqə yaratmaq imkanı verir. Müəllimə, bu elə bilik üsuluna aiddir. A variantı. Digərlərinə baxaq, bəli. Daxili və xarici biliklər köşkündə mövzunun dərindən mənimsənməsi təmin edilir. Düşünürəm ki, müəllimə bu aktivdir. Düz düşünürsünüz. Daxili qrup, xarici qrup. Böyük qrup, kiçik qrup. Məsələn, sonra nə var idi bu akvariumda? Yoldaş qiymətləndirməsi, birgə öyrənmə vardı. Refleksiya üsulu akvariumda var idi. Və bunlar akvariumda. Sonra davam eləyək. C variantı. C variantında şagirdə şəxsi konseptual anlayışını qurmağa, ideyalarını əsaslandırmağa imkan verilir. Bu da müəllimə müzakirə xəritəsidir. Konseptual anlayış. Bəli, şəxsi konseptual anlayışı qurmağa, ideyaları əsaslandırmaq müzakirə xəritəsindədir. Doğrudur müəllimə. Şagirdlərdən mətnin sonrası ilə bağlı fikir bildirməsini tələb edən və onların təxəyyülünü işə salan bir üsuldur. Burada təxəyyül varsa, artıq burada proqnozlaşdırmadır. Aferin Fidan müəllimə. Y variantı bu üsulda qruplara bölünmüş şagirdlər öz mövqelərini argumentlərlə müdafiə etməlidirlər. Bu da düşünürəm cavabdır müəllimə. Müəllimə, aferin sizə. Bugün həqiqətən hamınıza əhsən. Bugün hamınıza əhsən. Bu iş üsulları həqiqətən də çoxdur. Hər müəllim bunu yadında saxlaya bilmir. Siz ki, bu cür işləyirsiniz bunu müəllimə. Bax, özüm ona görə istəyirəm ki, variant tək ABC deməklə ötüşməyinizi istəmirəm. İstəyirəm hər variantı təhlil eləyək ki, hər dəfə, məsələn, müəyyən bir şeylər qarşınıza çıxır, hər dəfə yenilik öyrənəcəksiniz. Yəni, onunla da yadınızda qalacaq. Daha dərindən öyrənmiş olurum. Bəs mən burada sizə daha dərindən öyrənməni təmin edirəm müəllimə. Bu arada da özümü tərifləmiş oldum. 7-ci oxusun. Deməli, Fidan müəllimədən sonra oxusun
Aygün müəllimə əli alışlı qoşulmayıb ki, bir də müəllimlər qoşular. Mən buradan hamını görə bilmirəm əslində. Adından çağırıram. Aytaç müəllimə, siz oxuyun. Oxuyum. Uyğunluğu müəyyən edin, müzakirə xəritəsi və akvarium. Şagirdlər bir-birlərindən zəif və güclü tərəflərini öyrənə bilirlər. Beləliklə, şagirdlərdə tənqidi müzakirə bacarığı və yoldaş qiymətləndirməsi etikası formalaşır. Məncə bu Zəif və güclü. akvarium. Ay, sağ ol, düz dediniz müəllimə. Akvarium. Və şagirddə şəxsi konseptual anlayış varsa, məncə bu müzakirə xəritəsidir Afərin. və stimullaşdırmağa kömək edir. Deməli, 1-ə B, iş üsulu tətbiq edilərkən şagirdlər böyük və kiçik qruplara bölünürlər. Bu akvariumdur. Akvarium, bəli. İşə başlayarkən geniş spektrli sualla başlanılır. Deyilənlər üçün izah istənilir. Bu da müzakirə xəritəsidir. Afərin. Qəşəng. Heç də uyğunlaşdırmayın, hamısını elə uyğunlaşdırdınız dediniz. Qəşəng Aytaç müəllimə maşallah. Ya dünən keçən həftəkin əvəzində çıxdınız ha bu gün. Bu arada onu deyim ki, Hələ də zəifəm, yoxum gəlmir hələ də. İnşallah daha da yaxşı öyrənəcəm. İnşallah müəllimə. Yəni əslində yaxşı xarakterdir, özünüzdən razı olmamağınız. Yəni bildiklərinizə qane olmamağınız sizin müsbət tərəfinizdir. Yəni yaxşı edirsiniz müəllimə. Nə qədər öyrənsəniz də deyin ki, mən hələ heç nə bilmirəm. O zaman daha inkişafa can atacaqsınız. Yəni əla bir şeydir. Sonra oxusun Əli müəllim. 8-i. Verilən fikirlər arasında hansı üsul xüsusiyyətlər yoxdur? Müxtəlif situasiyalarda qərar qəbul etmək bacarığını formalaşdırır. Qərar qəbul etmək varsa, yəqin bu anı çıxarıqda qərarlar ağacı var. Burada plus mənfi. Aha, var. Demək, mətnin əsas fikri lakonik şəkildə ifadə etmək. Lakonik varsa bu sync-beyindir. C-ni də çıxar. Afərin. Birgə öyrənmə, yoldaş qiymətləndirməsini tələb edir. Mən karusel ilə klaster qarışdırıram. Bu yəqin ki, karusel olacaq. Bəli, karuseldir. O atraksiyon kimi yadınızda saxlayın. Yoldaşlar bir-birinə ötürür vərəqləri. Burada karusel yoldaş qiymətləndirmə, klaster diaqnostik qiymətləndirmə Bəli, müəllim. Karusel formativ qiymətləndirmənin üsuludur. Klaster diaqnostika. Aha. Bir şagird bədii əsərləri öz variantları əsasında davam etdirir. Şagird bədii O bədii əsərləri variant əsasında davam etdirmək, o proqnozlaşdırmadır. Ümumiyyətlə heç proqnozlaşdırma bizə verilməyib burada. Bu da Eilervin diaqramıdır. İndi burada yəqin ki, klaster yox. Bəli, klaster yoxdur. Klaster yoxdur, doğru. Doğru müəyyənləşdirdiniz. Sonra gəlsin. Deməli, növbətini oxusun Əfşan müəllimə.